Вызов в эфире. Пи***ский флаг нужно срезать. Новая гусаровка. Ukrayna Silahlı Qüvvələrinin Boqum Briqadasının döyüşçüləri Xarkov vilayətinin işğaldan azad edilən Novaya Qusarovka kəndində düşmənin astığı Sovet bayrağını indirib. Görüntülər Telegram kanallarında yayılıb. Kənd işğaldan azad edildikdən sonra işğalçı ordunun gənc əskərləri də əsir götürülüb. На три зубе флаг. О, пошел в сраку. А ну, отходи.